Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Aynur Dadaşovaya ağır itki üz verib. Big Az xəbər verir ki, müğənninin atası dünyasını dəyişib. Bu barədə Aynur sosial media hesabında məlumat yayıb. O foto paylaşaraq, bacımdan sonra atamı da itirdim sözlərini yazıb. Həmin fotonu təqdim edirik. Allah rəhmət eləsin. Amin.